Bunu biləndən sonra Wi-Fi-yi söndürmədən yatmayacaqsınız. Mütləq izləyin. Müasir evləri Wi-Fi olmadan təsəvvür etmək mümkün deyil. İnternetə nəinki evdə, işdə, ticarət mərkəzlərində, təhsil müəssisələrində, ümumiyyətlə, hər yerdə böyük ehtiyac var. Bəs bizi gecə-gündüz əhatə edən Wi-Fi sistemi insana necə təsir edir? Alimlərin çoxu Wi-Fi-yi əsl qatil adlandırır. Belə ki, elmi tədqiqatlarda elektromaqnit dalğalarının xüsusiyyətləri və onların insan beyninə mənfi təsir etdiyi məlum olub. Tədqiqatın nəticələrinə görə, Wi-Fi şüaları nəticəsində hüceyrə səviyyəsində dəyişikliklər baş verir. İnsan beyninin fəaliyyətini zəifləyir, həmçinin bitkilərin böyüməsinin qarşısını alır. Wi-Fi avadanlıqları ilə işləyən adamlar şüaların orqanizmdə mənfi təsirini azaltmaq üçün təhlükəsizlik texnikası üzrə dəqiq göstərişlər alır. Wi-Fi-nin ziyanını necə azaltmaq olar? Əgər internetdən heç kim istifadə etmirsə, gecə yatmazdan əvvəl onu söndürün. Wi-Fi cihazını mətbəxdə, uşaq və ya yataq otağına qoymusunuzsa, yerini dərhal dəyişdirin. Bu cihaz insanların ən az olduğu otaqda yerləşməlidir. Özünüzün və uşaqlarınızın sağlamlığını qorumaq üçün simsiz şəbəkələrin təsirini azaldın. Aktiv həyat tərzinə keçin. Təmiz havada daha çox vaxt keçirin. Sosial şəbəkədə xəbərlər lenti izləmək əvəzinə kitablar oxuyun. Daim elektromaqnit dalğaların fəaliyyəti zonasında olmağın mənfi təsirləri və insan orqanizmində dəyişikliklər təxminən 30 ildən sonra üzə çıxacaq. Baş ağrısı, yuxusuzluq, yorğunluq hissi və digər bu kimi bütün xoşagəlməz vəziyyətlərin əsas səbəbi texnologiyaların təsiri ola bilər.